Müəllimlərlə olan sual cavablarımı qəti şəkildə paylaşmaq olmaz. Sadəcə sizin üçün göndərirəm onu. Kimdə qalmışdıq? Əbdürrəhmanımızda qalmışdıq. Hə, Əbdürrəhman bizə deyəcək bir də. Əbdürrəhman, ikinci Mehmet. Yadıma gəlir ki, biz Azərbaycan tarixindən keçmişik. Elə bir demişdik, hansısa Azərbaycan dövləti hökmdarlarla mübarizə aparıb. Bu kim idi? Şey, Akonlu. Bəli, düzdür, Akonlular. Özdə iki döyüş baş vermişdi ki, əsas döyüşlər, ha, onsuz da əvvəlcədən döyüşlər baş verib. Akonlu dövləti ilə. Otur, belə bir də Malatya. Bəli, Malatya döyüşləri, doğrudur. Yeganə ilə davam edək görək. Yeganə bizə deyəcəkdim. Yeganə, II Mehmet dövlətini neçə illər ərzində idarə edibdi? 2. Mehmet 1400. Ay, çaşdım deyək. Sən yadda saxlayasan deyə, rahat yadda saxlayasan deyə. O da yaxşı hakimiyyət o. 1451-81. Əgər yadınızdan çıxırsa hakimiyyət illəri, mütləq çıxın. Bir çıxıb görək, bu neçə il hakimiyyətdə olubdur? 2. Mehmet. 30 il. Bəli, düz. Hə, 30 il. Hesablayan zaman sənin yadında qalacaqdır. Hesab işi görən zaman bunun üzərində daha yaxşı yadda qalır. Mənə lazımdır ki, 2. Roma adlandırılan hansı ərazini ələ keçirdir? Konstantinopol. Bəli, düzdür. Qızıl körpü. Və bundan sonra paytaxt hara keçirildi? İstanbula. Paytaxt düzü süquta qədər məhz bura İstanbul paytaxt elan olmuşdu. Paytaxt idi. Hansı məşhur məbəddə namaz qılır? Şey, Sofiya. Sofiya kilsəsi kimin dövründə inşa olunmuşdu? Yusitinyan. Deməli, 532 idi. Bəli, düzdür. Yusitinyanın dövründə doğrudur. 1453-cü ildə bildim ki, Konstantinopol fəth olundu. Bəs 1461-ci ildə hara fəth olunur? 1453 Konstantinopol, 1461 deyəm, kirəşim. Abbas kömək edəcək sənə. Deyə görüm, Abbas. Trabzon mən. Bəli, Trabzon, doğrudur. Bol komandası. Futbol komandası. 1461. Yadda saxladım ki, Trabzon uğrunda. Bəs Abbas kimlə mübarizə aparıbdı? Bizans. Azərbaycanla. Azərbaycanda hansı dövlətlə mübarizə aparmışdı? Səfəvilərlə. 1461-də Səfəvi mi var idi? Akonlarla. Bəli, Akonlarla mübarizə aparmışdı. Hansı qələbəsindən sonra məhz 2. Mehmetə Fatih adı verilir? Trabzon Həncə. O, böyük bir... Konstantinopolun fəth edəndən sonra mənim. Bəli, düzdə Konstantinopolun fəthi neçənci ildə həyata keçirildi? 53-cü ildə, 1453-cü ildə. Doğrudur. Əbdürrəhman bizə deyəsək, Əbdürrəhman, bir də yadıma salıram ki, Aqoni ilə mübarizə apararkən, Aqoni kimi hansı müttəfiqini öz tərəfinə çəkir 2. Mehmet və yaxud da ki, hansı müttəfiqini danışıqlar var? Bəli, Venesiyalı. Deməli, Venesiyalı burada yadda saxlayırıq ki, danışıqlar və yaxud da ki, mübarizə aparan, həm danışıqlar aparan 2. Mehmet olmuşdur. Biz həm də deyəcək ki, Venesiyalı mübarizə aparan kim idi? Bir də Səlim. Bir də Səlimin dövründə. Birinci Səlimin dövründə də var bu. Bəs Venesiyalılar üzərində parlaq qələbə qazanan kim olmuşdur? 15-ci əsrin 2-ci ildirim bəyaz idi. Venesiyalılarla mübarizə aparan. Deməli, 2. Mehmet, 2. Bəyazid, bir də 1. Səlim mübarizə aparmışdı. Səlimin Venesiyalılarla mübarizə aparması burada qarşımıza çıxmayacaq. O, Azərbaycan tarixində idi. Macaristan yadınızdadır. Venesiya ilə bir iki mübarizəsini yarımçıq saxlayıb müqaviləyə mi sağlayır? Bütün diqqətini səfəvilərə doğru yönəldir. Bax, elə bir cümlə keçmişdik sizlərlə. Hə, Əbdürrəhman, indi sən bizə nə edirsən? Mən buradan yadıma salmaq istəyirəm ki, elə bir 2. Mehmetdən Ağqoyunlu hökmdar Həsən Batşaha birləşdirən cəhətlər var. Bunlar nə idi? Kisə qanunnamə hazırlamışdı. Doğrudur. Ona təmas bizə desin görək. Təmas, bu 2. Mehmetin qanunnaməsində hansı məsələlərə toxunulur? Məmur öz başmalığı idi, birincisi. Məhkəmə işləri idi. M-M? Vergilərin yığılması idi. Vergi var mıydı, məncə yox idi. Bir də ki, dini icmaların hüquq barəsində məlumatlar. MMTD. T, torpaq, D, dini icmalarla bağlı müəyyən müzakirələr aparmışdım. Bəs yaxşı, bu qanunnamə neçənci ildə imzalanır? 1472-də. 70 neçə? 70, yox.
76'da. Bəli, 76-cı ildə, doğrudur. Bundan bir ilə və 75-ci ildə Ağqonuda nəsə hadisə baş vermişdi elə bil? Venesiya ilə ittifaq bağlamışdı. 75. Tez yadıma salın. Ağqonlu sarayına kimsə elçi göndərmişdi elə bil. Mənim ikinci Mehmet göndərmişdi. Ağqonlu sarayına üçüncü İvan elçi göndərmişdi. Rus knyazı. Onda sənə cəza olaraq bir dənə də sual versəm. 76-dan bir il sonra 77-ci ildə Ağqonlu hansı hadisə baş verir? Həsən Padşah ölümündən bir il əvvəl hansı ərazini işğal eləmişdi? Abbas, belə əlini qaldırsan, o da elə başa düşür ki, şimalda nəsə baş veribdi. Deyirəm, Abbas. Şərqi Gürcistanı işğal eləmişdi. Bəli, düz bilin. Şərqi Gürcistan, qərb tərəfə əlini işarə elə ki, Şərqi Gürcistan, ən azından başa düşsün. Şərqi Gürcistanı işğal etmişdi, doğdu. Nə zaman 1477-ci ildə? Baxa, təmas, cəzalarının alnına çox uzaq çıxmadın. İndi sən bizə bir də nə deyirsən? Hansı hökmdarın xüsusi qayğısına, insanlara qarşı hürmətinə, humanistliyinə görə vəli adlandırmışdılar? Mən birinci Bəyazid idim. 1581-1512-ci hakimiyyət oldu. Yəqin ki, ikinci İldırım Bəyazid demək istəyirsən. Onda İlahə bizə deyəcək. İlahə, bu ikinci İldırım Bəyazid kimi ata oğul deyə müraciət ediblər? Kimlə ata oğul deyə bir-birlərə müraciət ediblər? İsmail'la. Bəli, düzdür, şah. Yəni, oradan hiss edirsən ki, bir qayğısını, bir ədalətini. Deməli, dövləti ədalətlə idarə etmişdir. Bəs hansı hökmdarın idarəsi, xarici, daxili siyasəti digər hökmdarlar üçün nümunə rolunu oynayıbdır? Nümunə olan, Mehmet. Bəli, ikinci Mehmet doğrudur. Hansı hökmdar qəzəbli olduğuna görə onu Yavuz ləqəbini qoymuşdular? Səlim. Bəli, Sultan Səlim. Nəyə görə Yavuz adlandırılmışdı? Qəzəbli ilə yanaşı biz də dedik, həm də? Həm qəddarı idi, həm öz yaxın qohum əqrəbəsindən olan kişiləri öldürdüyünə görə. Hakimiyyətə gələ bilməsinlər deyə. İnsanlar nələr edir bu hakimiyyət üçün? Hətta möhtəşəm 100 il kinosunda əgər baxmışsınızsa, orada görəcəksiniz ki, Sultan Süleyman qanunu öz oğlunu belə öldürdürür. Pərdə arxasındansə onu izləyir. Nədə elə düşünürdü ki, oğlu onu hakimiyyətdən salıb özü yerinə keçmək istəyir. Hə, nələrimiz qaldı? İkinci İldırım Bəyazid. İkinci İldırım Bəyazid İsmayıldan başqa, elə bil başqa bir hökmdarla da dostu Azərbaycan hökmdarı ilə. İkinci İldırım Bəyazid. Reynən, ikinci İldırım Bəyazid. Amma önə düşmürəm. Sən gəl birinci hakimiyyətləri yazına sal. İkinci İldırım Bəyazid neçənci ilə də dövlət idarə edir? 1512-yə qədər hakimiyyətdə olur. 1481-dən başlayıq da gəl. 1481-ci ildə Azərbaycan hansı dövlət mövcud olub? Ağqonlular. Hansı hökmdar idi hakimiyyətdə? Ağqonluda 81-də Uzun Həsən. Yox, 81. 1481. Bəqir Miyyənə? Yaqub Padşah. Bəli, Yaqub Padşah. Tez bu 2-ci İldırım Bəyazidin üstündən qeyd edin. 2-ci İldırım Bəyazid, bir Yaqub Padşah, bir də İsmailla dostluq münasibətləri var idi. Bəs yaxşı, kimlərə sığınacaq vermişdi Osmanlı ərazisində? İlahə, canını qutaramayasın. Heç suallarıma cavab verməkdir. Sual zəhmət olmasa. Kimlərə sığınacaq verdi Osmanlı ərazisində? Yahudilərə. Bəli, Yahudilərə doğurdum. Gülçinin mənə deyəcəkdir. Gülçin, bildim ki, birinci İsmailla dost olan ikinci Bəyazitdir. Bəs düşmən olan kim idi? Birinci İsmailla düşmən olan Səlim birinci. Səlim neçənci ilə də dövlət idarə edib? 1512-1520-ci illərdə. Düzdüm. Hə, indi hakimiyyətdə olduğu illərə baxıram. Cəmi neçə il hakimiyyətdə olub? 8 il. O 8 il müddətində kimlə mübarizə apardı? Ən çox. Ən çox səfəblərlə mübarizə aparmışdı. Və? Bir də Misirdə məmlük. Bəli, Misirdəki məmlüklərlə mübarizə aparmışdı. Mübarizə apardı da 1517-ci ildə kimi, 14-də bilirəm səfəblər məğlubiyyət uğradı. 17-ci ildə kimi məğlubiyyət uğratmışdı. Misirdə məmlük sualəsi məğlubiyyət uğradı. Düzdüm. Hə, bir də hansı qələbəsindən sonra onu müsəlman dünyasının xəlifəsi adlandırdılar? Yenə, Misirdən Məmlük sualəsi üzərində qalibə qazandıqdan sonra. Düzdür, İslam dünyasının xəlifəsi adlandırmışdılar. Bu da 16-cı əsrin 20-ci illəri deyə qeyd olunur, bir də son hissədə.
16-cı əsrin 20-ci illərində İslam dünyasının xəlifəsi adlandırılmışdı. Hə, bir də nələr İstanbul apardı həmin vaxtı qələbədən sonra? Məhəmməd Peyğəmbərin bir çox əmanətlərini aparmışdı. Məmlüklər, məmlüklər dedik hansı ərazini idarə edir? Hindistan ərazisində. Misir, Misir. Hə, məmlüklər isə... Onlar uşaracaq elədim. Deməli, biz buradan məmlüklər, məmlük sultanlığına son qoydu. Yəni, Səlimi soruşurdum. Səlim hansı məmlük sultanlığına son qoydu? Misirdə yerləşən. Doğrudur, biz də məmlüklər demişdik. Qütbəddin Aybək də məmlük idi. Qulam idi yəni. Hə, indi nələr qaldı buradan bir də? Biz demişdik, birinci Səlim. Görən Azərbaycanda hansı şəhər, paytaxt şəhəri qarət eləmişdi? Təbriz şəhəri, 1514-cü ildə. Uzun müddət qalmadı? Çünki o, yəni, çəkindi ki, yəndən əksürmək yetərlər. Yəni, buna qorxurdu. Bundan ehtiyat elədi də, sonra özünlə yanaşı 1514-cü ildə İstanbul apardıqları? Sənətkarlar. Bəli, sənətkarlar, doğru. Təbrizdə sənətkarlar, doğrudur. Güllü ilə davam edək. Güllü, yadında da demişdik, bax, Səfəvilər və Misir məmlüklərlə mübarizə aparan hökmlər kimdir? Birinci Səlim. Bəs dostu olan hökmdar kimdir? Onun atası, ikinci Bəyazid. İkinci Bəyazidində hansı ad verilmişdi? Vəli adı. Doğrudur, vəli adı. O kimləri, kimləri öz ərazisində sığınacaq verir? İspaniyadan yahudilərə. Bəli, İspaniyadan qovulmuş yahudilərə sığınacaq vermişdi. Bəs sonradan kim onu zorlu hakimiyyətdən taxtdan salır? Oğlu 1-ci Səlim. Neçənci ildə? 1512-ci ildə. Hamı ilə dost olsa da 2-ci Bəyazid. Kimlər üzərində parlaq qələbə qazanmışdı? Məmlüklər üzərində böyük səfəvilər. Bəli, düz. Məmlüklər, 2-ci ildirin Bəyazid. 2-ci ildirin Bəyazid. Venesiyalılar üzərində. Bəli. Parlaq qələbə qazanmışdı. Hansı hökmdarın xarici və daxili siyasəti özündən sonraki hökmdarlar üçün bir nümunə rolunu oynadı? İkinci Mehmet. İkinci Mehmet 1476-cı ildə nə qəbul elədi 76-cı ildə? Qanunnamə. Bəli, qanunnamə. Bəs yaxşı, o ədalətlə idarə etdiyinə görə qanuna adlandırılan şəxs kim idi? Dövlətdə nizam intizam yaratdığına görə. Qanuni. Qanuni, bəli. Süleyman. Sultan Süleyman Qanuni, yəni Sultan Süleyman həm də qanunu adlandırılmışdı. Mənə bir də lazımdır, rəvanəm. Dedik ki, Konstantinopolu fəth etmiş hökmdar? İkinci Mehmet. İkinci Mehmet neçinci ildə hakimiyyətdə olmuşdu? 1451-81-ci illər ərzində. Bəs ikinci Mehmetin dövründə paytaxt hansı şəhərə köçürüldü dedik? İstanbul. Elə Konstantinopol fəth olduqdan sonra bəli İstanbul adlandırılır, dövlətin paytaxtı bura köçürülür. Kimlərlə mübarizə aparıbdır 2-ci Mehmet? Gəl bir-bir sadalayaq. 1453-cü ildə? 53-cü ildə bu 2-ci, yox, Avropa ilə də. 1453-cü ildə Bizansla, indi demədikmi Bizans, Konstantinopol fəth elədi. 1453-cü ildə Bizansla mübarizə aparıb. 1461, sonra... 72-ci illərdə kimlə mübarizə aparıb? 72-73-cü illərdə. 70-73 kimlə ilə? 1460-da Qolisar döyüşü. Malatya Otlukbel döyüşləri kimlər arasında baş veribdi? Ağqoyunlu. Aha, deməli Ağqoyunlarla mübarizə aparıbdır. Bir də kimlər üzərində qələbə qazanmışdı? Venesiya, yox. Bəli, Venesiyalara mübarizə aparmışdı. Onlar üzərində qələbə qazanmışdı. Harada namaz qılır? Harada namaz qılır? Sofiya məbədində namaz qılır. Bunu dərdə oğlan da xoşar cəhət edəyərik. Bilirsiniz ki, Sofiya məbədi uzun illər dövründə, yəni, belə deyim də, Osmanlılar fəth elədikdən sonra məscid kimi fəaliyyət göstərir. Amma bundan sonra da uzun dövr ərzində muzey kimi fəaliyyət göstərirdi. Amma Erdoğan burada namaz qılaraq bir növ xristiyan dünyasına böyük bir sanki bir söz var, rest çəkdi və yaxud da ki onlara böyük bir cavab vermiş oldu. Susturmuş oldu onları. Nələr qaldı buradan? Səlimin hakimiyyət illərini dedik. Keçək bir də Sultan Süleymanın dövrünə.
Kimdən başlayaq? Yeganəmizdən başlayaq. Yeganəmizə deyəcək, yeganəm. Hansı hökmdarın dövrü Avropada möhtəşəm yüzyıl adlandırılır? Avropalılar tərəfindən. Süleyman. Möhtəşəm adlandırılır. Daha doğrudur. Möhtəşəm yüzyıl. Bildik ki, Sultan Süleymancısı neçənci illərdə hakimiyyətdə olmuşdu? Deməli, 1520-1566. Doğrudur. Özünün ən qüdrətli zirvəsinə çatmışdı bu dövrdə. Gəl, baxaq görək, hansı razılar uğrunda mübarizə aparıbdı? 1520-ci illər, yəni 16-cı əsrin 20-ci illərində hansı razılar uğrunda mübarizə apardı? 1520-də Avropada fətlərə başladı. 20-ci illər, məsələn 26-cı ildə. Moxaç döyüşü. Moxaç döyüşünün kimlər məğlubiyyətə uğradıldı? Macar çexləri. Düzdür. 13-cü əsrin 40-cı illərində Macarlar çexləri kimlər məğlubiyyətə uğratmışdı? 13-cü əsrin 40-cı illəri. Zahirəddin. Yox. Canım benim, Zahirəddin Hindistanda nə gəzirdi Macar ətrafında? 1526 Panipat döyüşündə isiniz. Yox, onu demədim. Nə dedim? 13-cü əsrin 40-cı illəri, 1240-41. Yadına sal. Kim idi axırıncı dənizə çatmaq olunur? Bəli, düzdür, Batı xan doğrudur. Hə, biz orada demişdik ki, 1241-ci ildə Macarları Batı xan məğlubiyyətə uğratdı, 1526-cı ildə isə Macarları kim məğlubiyyətə uğratdı? Sultan Süleyman Qanuni. Sən bizə deyə bilərsənmi, bax buradakı Moxaç döyüşü ilə, tutalım ki, 1605-ci ildə Sufyan döyüşü, hər ikisini birləşdirən cəhət? Tuman taktikası. Bəli, Tuman taktikasının istifadə olunması. Abbasdan davam edək görək. Abbas, sən bizə deyirsən, 1529-33-cü illər ərsində Qanuninin mübarizə apardığı? Avstriya məlum. Bəli, Avstriya, doğrudur. Həmin vaxtlar, bax gör, bu Avstriya hansı razıları idarə edir? Avropanın mərkəz hissələrində. Üç böyük ərazini idarə edirdi. Avstriyanın Habsburglar sülaləsi üç böyük ərazini idarə edirdi. İtalyanı. Düzdür. Sonra? Rom. Müqəddəs Roma papasının ərazisini, Müqəddəs Roma imperiyasını. Bici deyilə. Həngi. Yaxşı, dərs deyəm də. Gəlində danışaq. Abbas, hə, indi sən məndə görüm, baxdın mı bir fürsətdən istifadə edəyim? Necə yəni, baxmadın kitaba? Hansı ərazilər idarə edilmiş? İtalyanı, mən Romanı, bir də İngiltərəni. Nə, elə, keçkə baxardın kitaba. Nə İtalya, nə İtalya doğrudur, nə İngiltərə. Habsburglar sülaləsi, bir onun baxış aləmi. Bax, bir, öz ərazilər Avstriya idi, İspanya. Bir də Müqəddəs Roma İmperiyası deyiləndə yadında saxlan ki, bu İtalya ilə, İtalyan əsasən şimal hissəsi, bir də Almanya ərazisidir. Bəli. Yəni, İspanya, Avstriya, Müqəddəs Roma İmperiyası. Lap onu da xırdalasam, İtalya və Almanya. Bəli. Və əraziləri idarə edirmiş Habsburglar sülaləsi. İndi sən mənə nə edirsən? 1529-cu il ərzində. Türklər kuşatma deyirlər, kuşatma, biz də mühasirə dediyimiz. 1529-cu illər ərzində Sultan Süleyman Qanuni hansı ərazini mühasirəyə alır? Viyananı mühasirəyə alır mənim, amma oranı tuta bilmir. Düzdür. Viyananın ikinci uğursuz mühasirəsi, bəlkə yadımızda qalan uşaqlar. Görən onu içən çildi, izahda demişdim. Paşa, hansısa bir paşa elirdi elə bir. Yəni, orada paşanın xəyarətini demək istəyirsən sən gəl. Viyananın ikinci uğursuz mühasirəsini. Mənə kim deyəcək? Kim deyəcək? Deyə görməyə gənə? 1683. Bəli, düzdür. 1683-cü ildə. Birinci 1529, ikincisi 1683. İzahda demişəm, qulaq atmıyorsunuzmu izaha? Gülçinimizdən davam edək görək. Gülçinim mənə deyəcəkdir. Gülçin, Sultan Süleyman Qanuni 1526-cı ildə keçirdi ərazi? Moxaç döyüşü baş verir, Macar çəkər üzərində qələbə qazanır. Düzdür. Kimləri məğlubiyyətə uğratdı? Macar çəkər.
Düzdür. Bax, Macar çəkləri məğlubiyyətə uğratmasını sən həm də kimlə oxşar cəhət edərsən? Şeylərlə. 1241-ci ilə Batıxan. Bəli, düzdür, 41-ci ildə Batıxanlı oxşar cəhət elədik, düzdür. Bəs yaxşı, 33-cü ildə bildiyim 29-33-də Avstriyana mübarizə aparırsa, 34-cü ildə hansı əraziyə hücuma keçir qanuni? Azərbaycan ərazisinin mübarizə keçir. 35-ci ildə məğlubiyyətə uğradığı döyüş? Həmədan yaxında döyüşdür. Əla, düzdür. Onda sən bir dəfə hansı döyüş əlavə edə bilərsən ki, Təhmasib orada qanuni məğlubiyyətə uğratmışdı? 1554-cü ildə Buğurtu savaşı. Əla, doğrudur. Hə, bir də biz demişdik ki, qanuni ilə imzalanmış müqavilə, Səfəvilər arasındakı müqavilə hansı müqavilə oldu? 1555-ci ildə Amasya çölü. Düzdür. Əbdürrahman bizə deyəsin görə. Əbdürrahman, bax, bildim ki, 1533-cü ildə müqavilə imzaladığı dövlət? Avstriya. 35-ci ildə müqavilə imzaladığı dövlət? İspanya, VN. Əbdürrahman, bizim bir müəllimimiz var idi, cavab verə bilməyəndə biz də sənin kimi qırıq-qırıq səslər çıxardırdıq. Deyirdi ki, homo sapiens kimi qırıq-qırıq səslər çıxartmayın. Bir diqqətlə yadına sal, 1535-ci ildə o baxır kitaba, amma tam olaraq aydınlaşdıramır. Habsburglara qarşı hansısa dövlətlə müqavilə imzalayıb. Fransa ilə. Bəli, Fransa ilə. Doğrudur. Bəs yaxşı, 55-ci ildə müqavilə imzaladığı dövlət? Səfəvilər. Bəli, Səfəvilər, düzdür. Bunlar oldu Sultan Süleymanın müqavilələri. İndi gəl başdan başlayaq görək. 1526-cı ildə mübarizə apardığı? Macar Çex. 29-33-cü ildə mübarizə apardığı? Avstriya. 34-dən başlayır, 55-ci ilə qədər mübarizə apardığı? Səfəvilər. Hansı döyüşdən sonra Səfəvilərdə mübarizənin üz döndərir, yenidən gedir Avstriyaya qarşı mübarizəyə? 48-dəki yox, yox, yox. 35-ci il. Hansı döyüşdür? Hansı döyüşdür? Həmədən yaxınlanır. Bəli, düzdür, həmədən. Həmədən ümumi tarixdə var, Azərbaycan tarixində qeyd olunur. Amma Azərbaycan tarixində bir döyüş var idi ki, yenə Sultan Süleymanın məğlub olduğu döyüşüdür. Bu hansı döyüşüdür? Buğurt qalanı. Bəli, düzdür, Buğurt döyüşüdür. İndi Təmas bizə desin görə. Təmas. Macarlar demiş ki, yanıma düşdü bir sənlə. Macaristanın deyir ki, 5-ci əsrdə Macaristanı hələ keçirərək burada yeni bir dövlət yaratmış hökmdar kim idi? Atilla idi, tamam. 5-ci əsrdə. Artıq elə bir 5-ci əsrin ikinci yarısını ölmüşdü. Mən Balamir. Nə tez yadından çıxdı Atillanın oğlu, balaca oğlu, bax balaca. Mən nə edəyəm ya? Oxşar cəhd eləmişdim ki, 1220-22-ci illər ərzində Azərbaycana hücuma keçən iki nəfər sərkərdə var idi, Monqol sərkərdəsi. Hə, oradakı Cəbə. Cəbə və ya Caba. Bax, eyni adlı hər ikisi. Bunlar 5-ci əsrdə Macaristanı ələ keçirib, orada dövlət yaratmış Hun hökmdarı idi Cəbə. Və ya da Caba da deyə bilərsiniz. Macaristanı bildik. Yaxşı, şükür, apar. Bəs yaxşı, 1529-cu ildə Sultan Süleyman qanunun tərəfindən mühasirə alınmış ərazi? Mən Avstriyanın ərazisidir. Bəs nəyə görə qanunu gedər çıxar Avstriya, Viyanaya qədər, amma niyə oradan geri qayıtsın Əliboş? Çünki ərzaq bitdi, əsgərlər ərzaq bitdi, sonra baş verən hadisələr ilə ona görə geri qayıtma məcbur oldu. Bir də qışın sərt keçməsi deyə bilərsən, sonra... Hava şəraitinin sərt olması və s. Deməli, bunlar bir də Osmanlıdan o əraziyə ərzaqlı silah-sursat daşınmaqda çətinlik çəkdilər. Bunlardan dolayı geri çəkilməyə məcbur olmuşdu. İkincidə isə xəyanət idi. 1683-cü ildə isə xəyanət. 1534-cü ildə təmas yaxşı yadında saxlayıbdır. Hansı hadisədən istifadə edib Azərbaycana hücuma keçir qanuni? Mən özbəklərlə mübarizəni istifadə edir, Səfəvilər. Əgər yadınızdan çıxıbsa bir daha üstündən keçirək, 1534-cü ildə Xorasanda Şeybanilər üsyan qaldırır, Xorasan yenidən Azərbaycana qopartmaq istəyirdilər. Buna görə də məcbur Təhmasib Xorasana yollanır, bunun Azərbaycanda olmamasına istifadə edən qanun Azərbaycana hücuma keçmişdir. Güllü bizə deyəcək, Güllü, Sultan Süleyman qanun Azərbaycana neçə dəfə hücuma keçib? 4 dəfə. Neçənci illər idi? 1534, 1535, 1548, 1554. Hə, Allah, hal olsun. Görən 48-ci ildə onu kim köməyə çağırmışdı?
8-ci ildə. Azərbaycan. Nəsə üsyan qaldırmışdı. Əlqas üsyan qaldırmışdı. Halal olsun. Əlqas müzi üsyan qaldırır. Gəlir ki, sən Allah gəl mənə kömək ilə hakimiyyətimi əlimdən alır. Qardaşım Təhmasib. Neçənci ildə? 34-cü ildə başlanmış mübarizə. Neçənci ildə hansı müqavilə ilə başa çatır? 1555. 55-ci ildə hansı müqavilə? Amasiya müqaviləsi. Düzdür. Amasiya müqaviləsinin şərtlərinə görə? Şərqi Anadolu, Şərqi Gürcüstan Səfəvilərə verildi, Qərbi Gürcüstan Osmanlılarda qaldı. Ayala, doğrudur. Sən bizə deyirsən, bax bu Osmanlı ilə mübarizə, Osmanlı Səfəvi mübarizəsinin arasında bir də 1535-ci ildə Osmanlı kimlə müqavilə imzalayır? Avstriya ilə. Avstriya qarşı elə bir kimləsə müqavilə imzalayıbdır? Fransa ilə. Bəli, Fransa ilə. Həmin müqavilənin şərtlərinə görə hansı ölkəyə qarşı ittifak yaratmışdılar? Müqəddəs Roma İmperiyasına qarşı İspaniya, bir də Avstriya. Düzdür, Müqəddəs Roma İmperiyasına. Müqəddəs Roma İmperiyası deyiləndə, Müqəddəs Roma İmperiyasıdır. İspaniyada, Avstriyada. Bu üçünü də hansı sülalə idarə edirdi həmin dövrdə? Hubers. Habsburglar sülaləsi. Bax, onlara qarşı imzalanmışdı bu müqavilə. Bir də mənə nə lazımdır? Bax, biz demişdik ki, ilk dəfə Avstriya ilə qanunu neçənci ildə müqavilə imzaladı? 1529-cu ildə. Mübarizə başlayır, 33-cü ildə müqavilə imzalayır. İkinci belə bir müqavilə neçənci ildə imzalandı? 1535. Yox, 47-ci il müqavilə. Üzr ilə hesab edin, 47-ci il müqaviləsi çıxarılıb artıq. O qədər tam qeyd edib, əlavə edib məlumatı çıxardırlar ki. Keçək bir də İlahəmizdən danışaq. İlahə bizə deyəcəkdir. İlahə, İspanlarla mübarizə aparmış artıq. Səlim çıxarılıb, sadəcə burada qalıb. Sultan Süleyman nə zaman İspanlarla mübarizə aparır? İspanlarla, dedi Habsburglarla mübarizə aparanda 29-33-də. 33-də mi? Yox, elə bil, 41-ci ildə idi, 1541-də idi. Yenə mübarizə, Avstriya kömək üçün gəlmişdi İspanlar. Amma 41-ci ildə nəyə görə məğlubiyyət uğradılar? 41-ci ildə nəyə görə məğlubiyyət uğradılar? Buradan da 10 dinə yadımıza Piotr salacaq, ha? Yadıma düşsə? Birinci yadına sal görək. Avstriya, bu Avstriya hücuma keçir. Niyə İspanlar ortalığa çıxıb gecə yardıma gəldilər? İspanların Osmanlı ilə nə alıb verəməyəcəyi var idi? Bu dövlətlərin hamısı Habsburglar tərəfindən idarə olunurdu da. Əl-Cəzair məsələsinə görə. Əl-Cəzair sahilləri. Əl-Cəzairi Osmanlı nə keçirmişdi? İspanlar bundan barışmaq istəmirdilər. Əl-Cəzairi də qoşun yerdirdilər ki, niyə məğlubiyyət uğradılar? Fırtına deyir olur dənizdə, gəmilərin bir qismi batır, bir qismi də donanma tərəfindən məğlubiyyət uğradılar. Düzdür, Osmanlı donanması. Bəs Piotr nə ordusu harda, donanması harda, fırtınaya qərq olubdur? Piotrun... Xəzər dənizində. Bəli, Xəzər dənizində. Bakıya hücumu zamanı. Yadınızdadır mı? 1722-ci ildə, 22-23-cü illər ərzində. 1723-cü ildə Maçişkini göndərir. Niyə? Çünki dedik, həm ordusu fırtınaya qərb olmuşdu, donanması. Bir tərəfdən də İsveçlə müharibə falan, bax, o məsələlərdə deyilirdi. Harada qalmışdıq? Hə, İlahə dedik. İlahə, yadımızda da dediyi Bursanın fəthi zamanı. Vəfat eləyən? Haran fəthi zamanı Bursada. Bursan fəthində Osman. Bəs Cabir qalası yaxınlığında vəfat edən? Süleyman Şah. Zigetvar qalası yaxınlığında vəfat edən? Zigetvar qalasının mühasirəsi zamanı. Mühasirədə Süleyman. Bəli, Sultan Süleyman qanunudan söhbət gedir. Hə, indi Rəvanə bizə deyəcəkdir. Rəvanə, gəl baxaq görə, Sultan Süleyman neçənci illərdə dövlət idarə elədi? 20-66. 1520-66-cı illər ərzində. Bunun tarixi Osmanlı tarixində necə adlandırılırdı? İndiki Türkiyə tarixində necə adlandırılır? Möhtəşəm. Bəli, möhtəşəm yüzyıl adlandırılır. Bilirsiniz ki, məşhur bununla da bağlı kinolar çəkilmişdir. Avropada fəthlər aparıb. 1526-cı ildə fəth elədiyi ərazi? 1526 Moxaç Çexi məğlubiyyətə uğradır da. Maxaç döyüşündə Macar çexləri məğlubiyyətə uğradır. Bir də 1521-ci ildə, 1500-i, bax, 20-də hakimiyyətə gəlir. Bundan bir il sonra işğal elədiyi ərazi 1521. 21-də
Sen niye kameranı açık saklamışsın? 1521. yılda. Bu şehir Avrupa'nın istihkamı sayılırdı. Kim kömek edecek Revaniye? De görüm Gülçin. 1521. yılda Belgrad tutulur. Bəli, Belqrad doğrudur. Hələ bax, biz indi Belqrad diviziyası keçəcəyik, Belqrad uğruna mübarizə edəcəyik. Hələ ki, bunu yadında saxla. 1521-ci ildə Belqradı fəth eləmişdi. 1526-cı ildə hansı döyüşdə iştirak edir? 1526. Bəli. Olmaz, çəxləri məlubiyyəti buradırdı. O döyüşün adını soruşuram səndən. Muxat. Muxaç döyüşü ilə eyni ildə Asiyada baş vermiş döyüş? Batıxanda. 1526-cı ildə Şərqdə baş verən döyüş təzəcə keçdi. Hansı da dövlətin yaranmasına səbəb oldu bu döyüşdə? De görüm Gülçin. Panipat döyüş. Bəli, düzdür. Panipat döyüşü. Doğrudur. Bax, 1526, eyni ildə iki döyüş baş verib. Şərqdə, qərbdə. Qərbdə oldu Muxaç döyüşü, şərqdə oldu Panipat döyüşü. Bəs yaxşı, 1529-30-cu illər ərzində kimlə mübarizə aparmışdı qanuni? Avstriya ilə. Avstriya ilə birinci mübarizə oldu 29-33-cü ildə. Bəs ikinci mübarizə? İspanlarla. Avstriya ilə. İkinci mübarizə 35-ci ildə. 35-ci ildə. Bax, Fransa ilə ittifak bağlayır. Hansı sülaləyə qarşı? Hansı sülaləyə qarşı? Habsburglar sülaləsinə. Habsburglar sülaləsi. Hansı ərazilər idarə edirdi bu Habsburglar sülaləsi? Fransa. Fransa deyil. Fransa ilə ittifak yaradıb bu Habsburglara qarşı. De görüm Abbas. Bu görə Abbasın yadında qaldı mı? Avstriya, İspanya müqəddəs Roma dövləti. Bəli, düzdür. Roma imperiyası dövlətidir. Nə deyirsiniz, deyə bilərsiniz. 1541-ci ildə, yadına sal Rəvaniyə, 41-ci ildə Osmanlı donanmasının məğlubiyyətə uğratdığı ərazi və ya dövlət. İspanya. İspanya. Donanma demişkən, Gülçin bizə deyə bilərmi, Osmanlı ilk donanması harada yaradılmışdı? İzmitdə. Bəli, İzmit şəhərində yaradılmışdı, oxudum. Sonra bir də mənə kim deyəcək? Abbas deyəcək. Abbas, Aralıq dənizi və Hind okyanı sahillərində xeyli ərazilər fəth edən? Osmanlılar da mən, birinci bəli. Süleyman. Sultan Süleyman qanuni, doğrudur. Sonra kim dedi? Güllü bizə deyəcək, Güllüm. Portuqaliya ilə düşmənçilik yapararaq hansı ərazidəki müsəlmanları xilas eləmişdi Səlim? İkinci Səlim. İndoneziya. Bəli, İndoneziyada doğrudur. Bəs yeganə, ikinci Səlim hansı adanın fəthini başa çatdırır? Neçənci ildə? 1571. 71-ci ildə, düzdür. Sonra birdən də var idi. Başqa nələr qaldı buradan? Sual vermədiyim hər hansısa bir hissədən baxıram ki, yadımızdan çıxan hər hansısa bir yer qalmadı ki, İlahə, sən misə deyə bilərsəm, hə, bir şey qaldı. Korsik adasının tutulmasında kimə kömək etmişdi Osmanlılar? Fransiya, onunla müqavilə bağlayandan sonra. Düzdür. Korsik adasının tutulmasında iştirak eləmişdilər. Bir sonraki bu məsələlər dedik, Yahudilərə sığınacaq verənlər dedik. İndi bizə təmas deyəcək nəyi? Təmas, gəl bilə baxaq Osmanlı dövlətinin idarə etmə sisteminə. Osmanlı dövlətində dövləti idarə edən şəxs, birinci şəxs bildim ki, neçənci ildə hansı hökmdarın dövründən sultan adlanmağa başlayıbdı? Mən ikinci Mehmedin dövründən Konstantin fəthinə sonra. Sultan. Mən birinci Muradiyəm, mən üzr sənəm. Bəli, düzdür. Hansı hökmdarın dövründən başlayaraq Osmanlı sultanları həm də İslam dünyasının bütöv xəlifəsi adlandırılmışdı. Bütün İslam dünyasının xəlifəsi. Birinci Muradın. Hə, onu da biz demişdik, Əbdürrahman, yadındadı İslam dünyasında nə zaman siyasi hakimiyyət türklərinin əlinə keçir, Səlcuq türklərinin? Birinci Toğrulun vaxtında, 1055. Düzdür. Bəs ilahə, nə zaman artıq dini hakimiyyət dalında ərəblərin əlindən?
Dini hakimiyet. Ben. Romantik. Bak hele burada. Selim tarafından. Ha. 1512-ci ildə hakimiyyətə gələn. 1517-ci ildə, 16-cı əsrin və yaxud da tamamilə 20-ci illərində artıq ərəblərin əlindən dini hakimiyyət alınmışdı. İslam dünyasında bütün din və siyasi hakimi türklərdə idi. Burada demişdik ki, Rəbanəm, maliyyə işlərinə baxan şəxs necə adlandırılır? Maliyyə işlərinə baxan? Bəli. Maliyyə işlərinə divan. Dəftərdar, yok. Dəftərdar, maliyyə işlərinə baxır, pul sayır. Bizdə pul sayan həmişə baş vəzir idi, amma burada maliyyə işlərinə baxansa dəftərdar idi. Ali Məsləhət Şurası, yəni hökmdarın yanında sadəcə məsləhətçə verə bilər. Onda Ali Məsləhət Şurası divan adlanırdı. Bəs Güllü, bir də hökmdarın mühürünü saxlayan şəxs kim idi? Baş vəzir. Baş vəzir nə işlərə baxır? Vergilərin toplanmasına. Bir də vilayətlərin idarə olunmasına baxırdım. Vergilərin toplanması, vilayətlərin idarə olunmasına. Gülçün, bax, Səfəvilərdə vəkil burada isə sən kimi oxşar cəhət edəyərsən vəkilinə? Səfəvilər nə? Hökmdardan sonra ikinci şəxs kimidir Osmanlıda? Və Osmanlıda baş vəzir. Baş vəzir, doğrudur. 14-cü əsrin 60-cı illərindən dövlətdə hökmdar həm də necə adlanmağa başlandı? Xəlifə. Sultan adlı 14-cü əsrin 60-cı illəri. Bəs neçəncü əsrindən artıq xəlifə adlanmağa başlandı? 16-cı əsrin 20-ci illərindən. Artıq xəlifə adlanmağa başlamışdı. Abbas bizə deyəcək, Abbas, Osmanlı dövlətində əhali neçə hissəyə bölünürdü? İki hissəyə mənim. Biri var idarə edənlər, bir də var idarə olunanlar. Ya bunlar da biz demişdik, Dehli Sultanlığında idarə edənlər, idarə olunanlar. Ordu kim idi? Dövlət xalqı, himayə olunanlar. Dehli Sultanlığında? Bəli, Dehli Sultanlığında idarə edən türklər. De görürəm, o birlər də hindilər idi. Hə, o heç düzdür. Dövlət xalqı adlandırılırdı. Digərlərsə hindilər, himayə olunanlar adlandırılırdı. İdarə olunanlara Osmanlı nə ad vermişdi? İdarə olunanlara silahlı qüvvər. Rəyyət adı vermişdi, rəyyət. Rəyyət. Bəs yeganə, rəyyət, biz keçmişdik elə bir rəyyət, başqa dövlətdə də vergi verən bütün təbəqə rəyyət adlanırdı. Bu hansı dövlətdir? Səfəvi. Bəli, Səfəvilərdə doğrudur. Sonra keçək bir də Səfəvilərdə xidmət müqabilində verilən torpaq? Yox. Bəs burada xidmət müqabilində verilən torpaq? Timar. Və? Ziyamət. Düzdür. Onu da ilahə bizə deyəsək. Timar və Ziyamət. Bunlar əsasən kimlərə verilirdi? Timar xırda feodallara verilirdi, amma Ziyamət böyük iri feodallara, mülk sahibi, ordu başçıları. Ordu deyirsən ki, əsgərlərə verilən, yəni xırda ərazilərim, əsgərlərə verilən ərazilər oldu. Timar, 16-cı əsrin sonlarından isə qoşun başçılarına, iri məmurlara Ziyamət verilməyə başlamışdı. Ziyamət burada isə zəmindar hardardı? Zəmindar, təzə keçmişik, Moğoldaydı. Zəmindarlıq Moğoldaydı. Orada da kimə, nə idi zəmindar? Zəmindarlıq daha doğrusu. Zəmindarlıq şey idi. Bir dəqiqə Hindlilərin idarə etdiyi torpaqlar idi. Şəxsi torpaqlar idi. Bəs təmas, Dehlidə zəmindar nə idi? Mən Dehlidə zəmindar, məlim, xidmət müqabilində verilən, yəni feodalların şəxsi mülkiyyəti olan torpaqlar idi. Zəmindar adamdı Dehlidə. O, xidmət müqamində torpağa alan şəxsə zəmindar deyirdilər, ha. Əsasən də türklərə verilirdi xüsusən. Sən bizə deyirsən, gəl baxaq görək. Orxan Qazi, II Mehmet. Hər ikisini birləşdirən cəhət? Hər ikisi kimə qarşı mübarizə aparırdı? Paytaxtı dəyişmişdi, Bizansa qarşı mübarizə aparmışdı. Düzdür. Bayaqlar, ümumi olaraq Bizansa qarşı mübarizə aparmış hökmdarları sadalamışdı hansılardı. Bircə dəqiqə telefon çaldı. Anış durmasın. Ha,
Kimdə qalmışdıq? Yenidən bir-bir hər kəsə sual verdim. Əbdürrəhmanla davam edək gerək. Oxşar cəhəti kimə vermişdim? Oxşar cəhəti yadımdan çıxdı. Telefon zəngi imkanı verir mənə. Hə, şeylər deyirəm, hökmdarlardan. Keçək bir də Əbdürrəhmanımıza sual verək görək. Əbdürrəhman, desəm ki, 15-ci əsrdə Osmanlı məğlubiyyətə uğradığı döyüşlər hansı döyüşlər deyəcəksən? Ankara, Buğurt, bir də Həmədan yaxın. 15-ci əsrdə deyil. Bəli, Ankara, 1402. Sonra bir yadına sal 1461-ci ildə. Hə, qoydu Hisar. 1470. Bizə ki Malatya. Bəli, 73-cü ildə də Malatya. Bunlar oldu 15-ci əsrdə Osmanlı məğlubiyyətə uğradığı döyüşlər. Yadında da biz demişdik, Anadolu uğrunda mübarizə aparmış Türk mənşəli hökmdarlar kimləri oldu? Bir Səlcuqlar. Səlcuqlardan kim idi? Bizə ki Alparslan. Alparslan, Osmanlı kimdi? Anadolu'nu həmişəlik Türk torpağına çevirən. Orxan. Bəli, Orxan qalisi doğrudur. Gülçin mənə deyəcək ki, Gülçin, başqa hansı oxşar cəhətləri deyək? Təbrizə tutsadı, amma burada möhkəmlənməmiş, geri çəkilən Osmanlı sultanları kimdir? Birinci Səlim, digər də Süleyman. Bəli, düzdür. Hə, sonra bir də paytaxtı köçürmüş sultanlar desəm, hansılar deyəcəksən? İkinci Mehmet. Düzdür, sonra. Fatih. Yox, səhvdədim. Birinci Murat da ikinci Mehmet. Bir də yadıma salıram ki, bax, paytaxtı köçürün elə bil ki, 1326-da da olmuşdu. Bursa'ya köçürən. Sultan idi ki o. Bəli, doğru. Bax, burada çaşmadıq. Əla. O sultan deyildi. Baxın, uşaqlar. Gülçin diqqətlidir. Dedi ki, 1326-cı ildə paytaxtı Bursa'ya köçürmüşdülər. Amma Orxan Qazi sultan adlandırılmadı. Əla, qəşəng. Başqa nələr deyək? Bizansla mübarizə aparmış sultanlar desəm yenə? Yenə. Birinci Muratdan sonraki yıllar. Bəli, düzdür. Birinci Murat və ikinci Mehmeti deyəcəksən sən. Oxşar cəhət eliblər, Abbas, Ərəb xilafəti ilə Osmanlının. Hər ikisinin hökmdarları necə adlandırılardı? Hər ikisində hökmdarlar mənim sultan adlandırılardı. Nə? Sultan, xəlifə. Bəli, xəlifə adlandırılmışdım. Hər ikisi hansı ərazi uğrunda hansı şəhər mühasirəyə alıblar? Misiri. Misir, yəni Konstantinopol bəlkə deyəsən. Konstantinopol mühasirəyə almışdılar. Amma ərəblərdən fərqli olaraq Osmanlılar isə fəth eləməyə bacarmışdılar. Bəs yaxşı, hansı ərazilər uğrunda hər ikisi mübarizə aparıbdır? Misiri, mənim Şimali Afrikanı, Azərbaycanı, sonra orazıdır. Doğrudur. Əlcəsar bilirsiniz ki, Şimali Afrikada yerləşir. İndi gəlin bir də bu dövrünə bağlı xəritəmizə baxaq, bir də suallarınıza baxaq. Bu dərsin içərisində sual vermişdim deyə, buradan bir çox suallarını vermədim. Amma mənə deyəcəkdir Rəvanə. Rəvanə, bax, 1618-ci ildə Mərəd müqabiləsi var idi, ha. O Mərəd müqabiləsini imzalamış hökmdar kim idi? Oy, səsin nə pis gəlir. 1618-ci ildə Azərbaycanda Şah Abbas Osmanlıda. Heç səsini işləmməlik. Kim deyər mənə? Səsinizi açıb deyə bilərsiniz uşaqlar. Səsinizi açıb deyə bilərsiniz. İndi pərdəni açıram buradan. Kim dedi? İkinci Osmanlı'da. Mərəd müqaviləsini doğurdu. İkinci Osmanlı dövründə imzalanmışdım. Bəs 1612-ci il sonra Sərəb müqaviləsi hansı hökmdarın dövründə imzalanıb Gülçin? İkinci Səlim. Yox. Min, neçə hansı müqaviləni dedim? Sərəb müqaviləsini demişdim. Hə, Sultan I. Əhmədin dövründə imzalanmışdım. İrəvanı işğal edib də, Abbas, bu əraziləri Azərbaycanın həsəb doğrunun mülkü adlandıran kim idi? İkinci Mehmet. Kömək edə bilərsən, İlahə? Murat. Dördüncü, bəli, sayca dördüncü Murat. 1635-ci ildə həm də onun dövründə hansı müqavilə imzalanıbdır? Qəsr-i Şirin. Bəli, qəsr-i Şirin 1639-dan danışırıq. Qəsr-i Şirin müqaviləsi imzalanmışdır.
Baxın uşaqlar, biz burada Osmanlı'nın yerləşdiyi ərazini görürük. Baxın, görsün necə böyük bir ərazini əhatə eləyir. Osmanlı'nın ərazisi 3 qitəni əhatə eləyirdi. 3 qitədə torpaqlara sahib olan hökmdarlardan və yaxud da ki, dövlətlərdən biri də məhz Osmanlıdır. Bir növ keçmiş Bizansın ərazisidir. Baxın, diqqətlə baxsaq. Anadolu yarımadası adlandırılır bu ərazi. Balkan yarımadası. Afrikanın diqqətlə baxıram ki, şimal ərazisi. Sonra Misir. Keçirəm, bax, buradan Qırmızı Dəniz sahilləri. Biz əvvəllər bunların hamısını bir-biri sıxadıq, xırdalayırdıq, amma indi çıxarılıb bu Qırmızı Dənizdir. Amma ən azından Misir qalıbdır. Sonra Kiçik Asiyada, baxın, görürsünüz bu ərazilərdə, Mesopotamiyada, Bağdad uğrunda mübarizə aparıblar. 1534-cü ildə, ümumi sual verirəm, 1534-cü ildə Bağdadı işğal edən hökmdar kim olmuşdu? Süleyman. Bəli, 1635-ci ildə Bağdadı, 35-38-ci illərdə Bağdadı hücuma keçib işğal edən kim idi? 4-cü Murad. 4-cü Murad. Bəli. Yox, 1635-ci ildə doğdu, 4-cü Murad, düzdür. Sonra keçək bir də bizim Kipradası. Kipradası vardı, Kirit. Bu da biz sadəcə Kipirinci adını çəkirik. Kipradası uğrunda mübarizə aparıb 1571-ci ildə bu ərazini işğal edən hökmdar? İkinci Səlim. Bəli, ikinci Səlim doğrudur. Bax, bu gördüyünüz ərazilər hamısı Osmanlı torpaqlarıdır. İndi Kırım'ın işğalını da qeyd eləmiblər heç. Bak, Kipradasını bir də görsədərdiniz. Bax, yadınıza saxlayın. Bizə lazımdır bir Kipir, bir də Kirit adası. Kuzey Kıbrıs Türk Cumhuriyyəti adlandırırlar. Bax, bu gördünüz Kipr adası. Bu da Kirit adasıdır. Kipir, bu göstərdiyi ərazi. İndi Türkiyə, Yunanistanla Kirit adasının üzərində vurdular. Kipir adası uğrunda mübarizə aparırlar. Yəni, belə deyim də, Kipirin haqqında biz ətraflıca keçəcəyik. Kuzey Kıbrıs Türk Cumhuriyyəti. Bura 1974-cü ildə Fəxri Korutürkün dövründə Bülent Ecevit qoşun yeridir və burada türklərin soyqırma məruz qalmasını qarşısı alır. Nəticədə onların hücuma keçib türklərin yaşadığı ərazilərdə Şimali Kipir dövləti yaradılır. Kuzey Kıbrıs Türk Cumhuriyyəti yaradılır. 1983-cü ildə artıq bu ərazi bir dövlət kimi fəaliyyətə başlayır. Amma bir şey deyim ki, Kuzey Kıbrıs Türk Cumhuriyyəti Yunanlılar tərəfindən tanınmır. Bir çox dünya dövlətləri tanınmır ki, siz Yunanlıların ərazisində yaradıbsınız bu dövləti. Bir şey də biz, yəni türklər Avropanın nəzərinə çatdırmaq istəyir ki, burada türklər yaşayan ərazi yaradılıbdır. Əgər ki, türklər biz orada türkləri müdafiə etməsəydik, orada türklər Yunanlılar tərəfindən soyqırma məruz qalırdı. Yunanlılar soyqırma etməzlər, biz də orada belə bir dövlət yaratmazdıq. Yəni, öz türklərimizi müdafiə eləmişik. Gördüyünüz ərazilər keçmiş Osmanlı dövlətinin ərazilərdir. Bu ərazilər, bax, bundan Rum elə adlandırılan. Yəni, Rum eli, Rumların yaşadığı ərazilər, böyüklük, bütövlükdə Balkan yarımadası, bunlar hamısı Osmanlı tabeliyyə altındaydı. Amma zaman-zaman bunlar keçdikcə deyəcək ki, hamısı əllərindən alınır, sadəcə Anadolu ərazisindəcə türklər sıxışdırılır. Bu ərazilərdəcə dövlət qura bilirlər, gələcəkdə Türkiyə Cumhuriyyətinə. Keçək bir də suallarınıza. Kimlərin sualları var idi? Kimlərin vardı sualları? Gülçinin sualı var idi. Bir-bir yadıma salarsınız, baxarıq. Gülçin xanım. Mənim suallarıma otobə baxdıq. Keçən dərs. Təzə sualı yoxdur. Hə, ekranda Rəvanənin sualları varmış. Rəvanə, məntiqi uyğunluğu müəyyən, məntiqi uyğunluq pozulmuşdur. İkinci Mehmet Bizans, Səlim Məmlüklər, Süleyman Avstriya, 1-ci İldirim Bayazit Serbiya. Bax, buradan sənə nəyi soruşur? Mübarizə, hansı hökmdarlar? Kimlərlə mübarizə aparıblar? Kimlərlə mübarizədə qalib gəliblər? Bu bir dəqiqə bu yazdırmanı da dayandıraq.